Bugün Azərbaycanda məşğulluq orqanlarının qeydə aldığı işsiz sayı 260 minə yaxındır. Dövlət Məşğulluq Agentliyinin Xəzər Xəbərə açıqlamasında belə deyilib, qurumdan bildirilib ki, iş axtaranların sayı da 250 mindən çoxdur. Bəs Məşğulluq Agentliyi işsiz və iş axtaran şəxslərə necə dəstək olur? Son 5 il ərzində Dövlət Məşğulluq Agentliyi tərəfindən 450 minə yaxın işsiz və iş axtaran şəxs işlə təmin olunub. Həmçinin 5 il ərzində işsizin dostu proqramı çərçivəsində 130 minə yaxın işsiz və iş axtaran şəxs haqqı ödənilən ictimai işlərə cəlb edilib. Dövlət Məşğulluq Xidmətinin İdarə Heyətinin sədr müavini Cəmaləddin Quliyev bildirib ki, sosial cəhətdən həssas qrupların da işlə təmin olunması qurumun əsas istiqamətlərindəndir. Təqribən 5 minə yaxın kvota iş yerləri üzrə işlə təmin olunma həyata keçirilmişdir. Bu dövr ərzində bildiyiniz kimi 44 günlük müharibədən sonra Ali Baş Komandanın xüsusi təşəbbüsü ilə məşğulluq marafonu həyata keçirmişdir. Məşğulluq marafonu çərçivəsində də təqribən 2500-3000 nəfərə yaxın bizim şəhid ailəsi üzvləri və müharibə əlilləri, müharibə iştirakçıları işlə təmin olunmuşdur. İşsiz şəxslərin bilik və bacarıqlarının artırılması, işə götürənlərin tələbinə uyğun ixtisaslı kadr yetişdirilməsi üçün mütəmadi olaraq peşə hazırlıq kursları həyata keçirilir. Təqribən 20 minə yaxın vətəndaşımız peşə hazırlığına kursuna cəlb olunmuşdur. Bundan başqa təqribən 550 mindən çox peşə yönü məsləhət xidmətləri bu və digər şəkildə həyata keçirilmişdir. Qurum rəsmisi həmçinin bildirdi ki, özünü məşğulluq proqramında yararlanan vətəndaşların sayı da ötən illərlə müqayisədə 10 dəfəyədək artıb. Ötən dövr ərzində 62 mindən çox vətəndaşı özünü məşğulluq proqramına cəlb eləmişik. Onların həm kənd təsərrüfatı istiqaməti üzrə, həm də istehsal xidmət istiqaməti üzrə əmlakçılarla təmin edilmişdir. 2023-cü ilin sonuna dək ümumilikdə özünü məşğulluq proqramına daha 16.600 nəfərin cəlb ediləcəyi gözlənilir. Şəbnəm Qurbansoy, Kənan Qafar, Xəzər Xəbər.